Çatlama iğnesi vuruldu, folikul niye patlamadı? Bu suala belə cevap verək ki, birincisi, bütün hallarda, yəni çatlama iğnesi verdiksə, folikul çatlayacaq deyə bir şey yoxdur. Və ümumiyyətlə, bütün aybaşı çıqıllarında da folikul mütləq çatlamalıdır deyə bir şey yoxdur. Bəzi aylar var ki, bəzi çıqıllar var ki, həmin ayda folikul çatlamaq istəmir sadəcə, hansısa səbəblərdən. Bu məsələnin birinci tərəfi. İkinci tərəf, çatlama iğnəsi verib ümumiyyətlə ovulyasiyanı mükəmməl şəkildə izləməyi qadınlara tövsiyə eləmirəm. Çünki bugün çatlama iğnəsi almışsınız, ola bilər ki, bəzi qadınlarda 48 saat ərzində ovulyasiya olar, bəzilərində 72 saat ərzində, bəzilərində 96 saat ərzində, hətta 4 günə, 5 günə qədər çəkə bilər bu proses. Və siz hər dəfə ultrasəs müayinəsinə get, yoxla, görəsən ovulyasiya oldu mu, olmadı mı? Bu əlavə bir gərginlikdir. Beyində bir gərginlik ocağı formalaşdırırsınız. Bəlkə də bu səbəblərdən də ovulyasiyanız baş tutmaya bilir. Ona görə də çatlama iğnəsi aldınızsa, ən düzgünü əslində rahat qoymaqdır həmin o yumurtalığı. Çatlayarsa çatlayar, çatlamazsa da çatlamaz dediyim kimi. Və digər bir tərəfdən bəzi qadınların həqiqətən də luteinize follikul sindrom adlandırdığımız belə bir sindromu olur. Onlara nə qədər çatlama iğnəsi versək də, izləyirik, baxırıq, növbəti aylarda da veririk, follikulları çatlamır. Belə bir sindrom var. Çox az qadınlarda bu rast gəlinir. Çünki biz çatlama iğnəsi verəndə, yəni məna budur ki, luteinləşdirici hormon dediyimiz hormonun səviyyəsini qaldırırıq, onu pikə çatdırırıq və bu follikulu çatladır. Amma follikulun çatlaması təkcə buna bağlı deyil. Burada folikulun özünün, yəni keyfiyyətinə, özünə bağlı məsələlər də var ki, və bəzi qadınlarda nə qədər biz iğnə versək də folikullar çatlamamağa və kista əmələ gətirməyə meyilli olur. Luteinize follikul sindromu adlanır bu. Və yaxud da folikullar geri sorulur. Yəni çatlamır, kiçilir ölçülərdə. Ona görə çatlama iğnəsi almışsınızsa, ən düzgünü söylədiyim kimi izləməməkdir ovulyasiyanı. Çox maraqlıdırsa sizə, ən tezi ovulyasiyanı bilmək üçün ki, yəni follikul çatladı, çatlamadı, 2 gün sonra ultrasəs müayinəsinə gedin. Və sualınızın cavabı bu qədər. Maraqlı suallarımızı, mövzularımızı bizdən dinləmək üçün kanalımıza abunə olun. Videomuza dəstək üçün də bu videonu bəyənib paylaşmağı unutmayın.